Şəki bazarında narkotik vasitə gizlədən şəxs saxlanılıb. Şəki şəhər rayon polis şöbəsində əməkdaşları tərəfindən şübhəli şəxs qismində saxlanılan şəhər sakini Müzəffər Çələbiyevdən şəxsi axtarış zamanı kibrit qutusunda və bir neçə kağız bükmədə narkotik vasitə olan qurudulmuş marixuana aşırı olunaraq götürülüb. Müzəffər Çələbiyevin narkotik vasitələrin satışı ilə məşğul olduğuna dair polis əməkdaşlarında əsaslı şübhələr olduğundan onun ətrafında əməliyyat tədbirləri davam etdirib və həmin şəxsin rayondakı bazarlardan birinin ərazisində narkotik vasitə gizlətdiyi müəyyən edilib. Qeyd edilən yerə baxış keçirilən zaman oradan kağız bükmələrdə, kibrit qutularında və kisədə ümumi çəkisi 2 kilogram 730 gram qurudulmuş marixuana qablaşdırılaraq maddi sübut kimi götürülüb. Faktla bağlı cinayət işinə başlanılıb, istintaq aparılır.